Xanımlar ən gözəlini bilir. Xanımlar kübarını bilir. Xanımlar ən dəyərlisini bilir. Kristina, incə zövqlər ünvanı. Sayı çoxdur, dolma fincan plovdan yoxdur, yeməklərdən dadlı ləzzətləri çoxdur, amma anamın yeməyindən yoxdur. Xoş gördük hər birinizi, hər birinizə salamlar və bugün burada nələr olacaq? Elə belə dəfnə başlamadım. Burada gələcək qonaqlar. Tanıdığınız məşhur simalar Nato, Səbinə, Hüseyin və Anar, buyurun. Ay, xoş gördük, hə, bax, burada hər biri özünə məxsus görüşmə ilə, bu belə, bu da balaca ilə. Hüseyin, necəsən? Allah. Yeməyin aran necədir, Hüseyin? Heç görəm, belə görsən bilə yemək yiyən adamı. Yox, mən necə, səs qümrtədən başqa heç pişirəm bilə, mənə gözləm. Pişirə bilmirsən? Yox, gözləmirəm. Biz yeməyi necə? O, yeməyə də, belə də. Səbinə ilə birlikdə problem olmaz ki, mətbəxtə? Bir şey çıxaracaq. Haa, yemək hazırlaya bilirsiniz heç olmasa. Amma bugün yeməyi siz bişirmirsiniz, ha? Bişir. Yox, bugün siz yemək bişirmirsiniz, bugün bəylər yemək bişirirlər. Nato və Anar, xoş gördük sizi də. Xoş gördük. Eşdiyimə görə yeməyin arası yaxşıdır. Yeməklə gözəldir. Yeməklə əladır. Rap necə, rap olacaq bugün? Olacaq, olacaq. Mükəmməl bir rap, R&B tərzində olacaq. Mən bir bağlıca nəsə qığılcatdı, qığılcım, bezdim orada ingil bari. Başlayıbsan, çünki həqiqətən də səndə gözəl potensial var o barədə. Bəlkə onun ardını gətirəsən və rəqib komandanı göndərək izləmə otağına. Tamam, geçsən onda. O zaman? O zaman yola salırıq biz sizləri, bizi geçirik artıq yemək bişirməyə, bizi gözləyin, bizi izləyin, biz qalib olacaq biz sizə. Ey! Geçdik NATO, geçdik birbaşa mətbəxə. 4, 3, 2, 1 və... Oley! Bandan. Bananlar nə? Bananlar da çiçi yemək olar, bananı. Bananlar nə inəmək olar? Nə inəmək olar bananı? Banandan... İndi baxın da, məsləhət sizindir. Hadi bakalım, nədən başlayacaq? Hadi. Dəqiqəmiz... Amma bir dəqiqəyi yığmalısın. Yığmalıyam, nədən başlasam, tamam. Biz bir də bir qərar versək ki, məhz asortim yığaq düzəldək, onu milləsəm daha yaxşı olar. Yoxsa bişiriləcək, düzəldəcək. Bişmə eləməyə də bilərsiniz, salat da eləyə bilərsiniz. İndi baxın, da seçimsindir. Salat, bəli. Yaxşı. Bir dəqiqə vaxtınız var və həmin o bir dəqiqəyə start deyirik. Vaxt getdi. Nələr yığacaqdır? Amma hər ingrediyent tək də götürülməlidir. Aha, heyva. Nato. Bəh, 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 heyva yeganə meyvədir ki, o yulmadan yirməlidir mütləq. Amma yaxşı yox deyil. Qəşəyin gəlmək. Nar. Ha, qəşəyin gəlmək üçün. Dax kim, dax kim, dax. Hoppa. Ha, indi qəşəyin gəldi. Yəni onda istilik yaradan da... Mandarin yenir. Onda onun ətir gəlir. Narımız var. Nar. Portağal yoxmu orada? Portağal varmı? Nar. Nar da dənələr yəndə, onu iki yerə bölürsən. Portağal var, var. Aşıqla arxasından vırırsan, bütün dənələr tərtəmiz düşür. Portağal! Portağal iliyin dörd fəslində rahat-rahat yiyin, amma yayda mənə çox xoşlamır. Yenə portağal. Yayda mənə hayırlıqə verir o. Portağalın birini də götürürüm. 16 saniyə. Hələ krem şanti götürməmişsən, süt götürməmişsən. 10 saniyə. 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, stop! Aa, mən ney? Sən bana hiç ödəmədin. Sən hər şey illədin, mən nə deyim sənə? Nə gözəl, nə gözəl, nə gözəl. Süt verim sənə. Hə, Nato, hər bir şeyi necə lazımsa çatdırdıq. Çatdırdıq? Demək olar ki, hamısı var burada. Deməli, bunun hazırlanması üçün çox sadə bir şeydir, amma ingredientlər qəşən doğranılmalıdır. Münsifimiz burada əsas qiymət verəcək ingredientlərin doğranılmasına. Mən tam olaraq bir maya izah edəsəm, mən nə pişirəcəm burada? Necə pişirəcəm, onu başa düşürəm mən. Necə yəni bu salatı? Doğrayıb qarışdırmaq lazımdır. Doğrayıb qarışdırmaq lazımdır. Mən necə pişirməsin, başa düşürəm. Yox, yəni doğrayıram. Doğrayırsan qəşək bir yerdə. Sütlə bunu da qarışdırıram. Sağ ol. Qarışdırırsan. Okey. Yanbayan ikimiz bir yerdə doğrayarıq. Okey, tamam, tamam, okey. Görək bizə nə qədər vaxt verir elə Vüqar Şəfiyev. Vüqar Şəfiyev, nə qədər vaxt verirsən,
bu salatın hazırlanmasına 9-10 dəqiqə versək. Onun üstündə. 12 dəqiqə. Əla, əla, əla vaxtdır. Əla. 12 dəqiqə, 12 dəqiqəyə start deyirik. Çax, götürürük. Çax, orada doğrama taxtaları, burada. Yetdik. Anar, danış görəm, anar. Nəyin olur doğrasını? Anar, de gəlsin, anar. Gəl görək bunun nəyini, bu kentonu. Bəlkə sən gəlib bunu kömək eləyib qarışdırasam ikisində. Bir saniyə. Olar. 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 Gəl. O zaman düyməciyi bas sonra. Amma vaxt iki dəfə tez gedəcək. Onu da deyək. Yox, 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 yox. Lazım deyək. Közdə bir hələ qobur. İlk öncə özüm gedim. Yox, yox, yox. Vaxtın iki dəfə tez getməsini də istəmirlər. Amma... Bu qablardan hansını istəyirəm istifadə edə bilərəm də? Hamısından. Hamısından istifadə edə bilərsən. Ürəyin hansından istifadə edə bilərsən? Pələk, təşəkkürlər. Nur çörəkdən. Mən hər zaman deyirəm ki, bizim... Pələk, bəli, çörək verən oğlandır. Sən nədən gidiyorsun? Pələk, bir, sən o nur simanı qoy, bizim izləyicilərimiz də görsün. Təşəkkürlər. Çox sağ ol, Pələk. Sən bilirsən ki, mən də çörək verən oğlanam. Hər kəs burada bu çörəkdən dişləyir, bircə səndən başqa. Yələ, bu pəhrizdə olanlar üçündür. Çünki üç dəfə azmayalım. Çörəyi də apar da. Sən işlədiyindir. Nuşunca onu. Nuş, heç narahat olma belə. Nur çörəkdə üç dəfə azmayadan istifadə olunur. Ona görə də pəhriz saxlayanlar belə o nur çörəkdən nuş eləyə bilərlər. Yox, yox, yox. İçini eləyəsən. Bunları bəlkə biraz xırda doğrayardım. Bu mikşir şey nədir? Mikşir nədir? Daha rahat eləyəm. Onda sup olacaq. Şorba olar ki. Şorba eləyəcək, salat eləyəcək. Salat eləmək bilənmədim. O zaman nə eləyirəm artıq. Qərarını da verəmədim. Belə də ki, Ruslan düz deyir də. Bizim rejissorumuz Ruslan deyir. Deyir, mənim deyim, alasın. Neyin düzsüz eləyində? Əsiz odur ki, axırda hazır olsun. Anar! Bəlkə mən bir dənə belə bir şey düzəldəm. Asfaltı düzəldə, bir dənə asfaltı gələk. Elə onu deyilə bilərsən. Sonra... Ürəyin nə istəyir? Mən yaxşı ki, mənə ürəyin istəyir. Necə ürəyin istəyir eləyə bilərsən? Heç bir problem yoxdur. Amma elə olsun ki, münsif ona qiymət versin. Düz deyil. Münsif qiymət verməsə, qalib kim olacaq? Heç yox. Ana yeməklərindən hansını daha çox sevirsənlər? Tak, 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 tak. Ana yemək. Əslində, mən sevmədim yemək yox. Hər bir yeməyi çox sevirəm. Ən daha belə, lap çox sevdiyim yemək, ondan vaz geçə bilmirəm. O, dolmadı. Çox fəlsəfəri yetdi. Yarpaq dolması. Yarpaq dolması. Ooo, yarpaq dolması da növləri çoxdur ya. Nato, sən nədən xoşun gəlir? Hansı yeməkdən xoşun gəlir? Məncə qızartmalardan daha hamısından sevirəm. Qızartmaları? Bəli, bəli. Vay, vay, vay. Mən dedim, toyuq çıxardı şansıma, toyuq da çıxmadı. Gözlərə bir dənə düzəldim, bir səbəb var. Nato, bəlkə bunu biraz qalınlardım, biraz salat kimi qarışdırardım. Çünki buna qiymət verməyəcəyim. Verəcəm, düzəldirəm, qoyub dəymə düzəldim, ondan sonra mən omusunu doğrayacam. Bunun üçünə çıxacam. Bəlkə krem şantiyin gəlsin, qarışdırsın. Hadi baxalım. Gəl. Gəl o zaman, mən sənə mikser verirəm. Ay, bu neydi, mən başıma gəldim. Düyməciyi basmadın. Aha. Düyməciyi bas, gəl anar. Gəl, krem şantini qarışdır. Kentondandır krem şantimiz. Və Kenton ümumiyyətlə bütün şiniyyat məhsullarının hazırlanmasında əlimizdən tutur. Və onların bir çox şiniyyat növləri var ki, bunu mən düzü taxmadım. Dəyəm bir dənə. Hoppa, əla, buyur. Şüşə qab orada. Oradan rahatlıqla götür və qəşən bir krem şantiyə hazırla. Tam hazır, cəmi cümlətani 2 dəqiqə krem şantiyə hazır olacaq və Kentonun krem şantisi ilə şirniyyat məlumatlarının hazırlanmasında istifadə etdiyimiz məhsullar illərin peşəkar markası olan Kentondandır. Kentonun ləzzətli, keyfiyyətli və praktik məhsulları var. Mətbəxtə vaxtımızda səmərəli keçirməyimizə kömək edən Kenton ilə süfrələrimiz gözəl və dadlı olacaq. Geniş çeşidli məhsullar təqdim edən Kenton eləcə də ənənəvi desertlər və un məhsullarını təklif edir. Kentonun tort bəzəmək üçün istehsal etdiyi məlumatlarından hazırladığınız şirniyyatları qonaqlarınıza qürurla təqdim edə bilərsiniz. Təşəkkürlər xüsusi sponsorumuz Kentona. Oba marketdə gün ərzində istifadə edəcəyiniz 900-dən çox məhsullar var və bütün məhsullar məşhur brend markaları. Məhsullarda sadəcə olaraq Oba market heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər hər zaman markaya yox, məhz keyfiyyətə üstünlük verən Oba marketə.
Təşəkkürlər Berqofa. Berqofda nələr var, nələr. Mən özüm orada oldum və həmin satış nöqtəsində mətbəx avadanlıqları içərisində sözün əsl mənasında brend olduqlarına bir daha şahid oldum. Çünki onların boş qabları, onların servis qabları, orada çox gözəl bıçaqlar var idi və bir-birindən gözəl qazanlar, həm də keyfiyyətli qazanlar. Öz aramızda endirim də var idi ya. Elə məhsullar var idi ki, orada hətta 50%-ə qədər endirim var idi. Həmin məhsullar servis qabları idi. Tavaların keyfiyyətinə söz ola bilməz. Tavalar Ferno keramik örtüklüdür. Təşəkkürlər Berqofa. Beta çayları isə ətri, dadı, rəngi, xoruz quyruğu görünüşü ilə hər zaman əsəblərimizi sakitləşdirir, bütün yorğunluğumuzu, stresimizi bir kənara atır. Təşəkkürlər Beta-ya. Azərbaycanın ən böyük mebel brend şəbəkəsi Madeira 75 satış nöqtəsi ilə alıcıların xidmətindədir. Ölkəmizin istənilən bölgəsində büdcənizə və zövqünüzə uyğun mebelləri əldə edə bilərsiniz. Müasir, funksional yataq, qonaq, yumuşaq, uşaq və mətbəx mebelləri zövqünüzə oxşayacaq. Madeira sizə pulsuz çatdırma və quraşdırma xidməti də təqdim edir. İstənilən brend mağazamızda aldığınız mebel 24 saat ərzində evinizdə olacaq və ən əsası 12 ay faizsiz kreditdən faydalana bilərsiniz. Madeira sizə uyğundur. Ətraflı məlumat üçün Ulduz 96-96. Təşəkkürlər Nur çörəyə. Nur çörəyə tam təbiidir və digər çörək zavodlarından fərqli olaraq digər çörək zavodları bir çörəyin hazırlanmasına saat yarım vaxt sərf edirlərsə, Nur çörək təkcə xəmirin qabardalmasına 3 saat, ümumilikdə çörəyin bişirilməsinə 4 saat 20 dəqiqə əmək sərf edirlər. Bu da çörəyin daha keyfiyyətli və uzun müddət qalması üçün ən əlverişli üsuldur. Təşəkkürlər Nur çörəyə. Mərcan toyuqları doğma, ad, alışdığımız ləzzət, yüksək gigiyenik qaydalar əsasında bəslənir. Təbii yemlərlə qidalanır, dadına və faydasına söz ola bilməz. Sizin mərcan sizin üçün yenilənərək indi fərqli qablaşdırmada bütün marketlərdə. Mərcan halal kəsim. Təşəkkürlər mərcan toyuqları. Və təşəkkürlər fayda tikiş kampaniyası. Cəlil bəy başda olmaqla bütün fayda tikiş kampaniyasına xüsusi təşəkkürümü bildirirəm və dizaynlara görə Gülə xanıma təşəkkürlər. Hazır. Hə, bu salat da nə olar olar. Bu hələ hazır deyil axı. Biraz yaxşıdır. Bu krem olmalıdır. İşte. Oo, qəşəng qarışmalıdır. Onlar necə lazımdır? Krem orada dayanır. Mən sizin bir mahnısı istəyirəm. Bizim səs rejissorumuz qoy. Bunlar bir qəşəng bir mahnısını versin ki, bunların bir ritminə düşəydi. Bunları bir tümünü oynadaq. Söyle onu nasıl sevdiğimi, haydi söyle rüyalarda gördüğümü, haydi söyle uykusuz gecelerimi, haydi söyle, haydi söyle onu nasıl sevdiğimi, haydi söyle rüyalarda gördüğümü, haydi söyle uykusuz gecelerimi, haydi söyle. Çəkərim dünyanın əzabı, məhz nə qədər var ürəyimdə miskin yenidən olsun kədərə nifrətə, son yaraları sarayaram pis gün geridə, ədalət qoy dönsün geriyə, əlini uzat kimsəsiz əlimə, sevgilim sənsiz yaşamaq haramdır, yenə də haramdır mənə, sən dövlətim, sən varımsan, sən günəşim, ulduzumsan, Əlidəni no Leyli və Məcnun poemasının qəhrəmanı sənsən, tələb elə məndən sevgimi istə, gəl qəlbimi istə, canımı istə, sevgindən olmuşam xəstə. Haydi söylə, onu nasıl sevdiğimi, haydi söylə, rüyalarda gördüğümü, haydi söylə, uykusuz gecelerimi, haydi söylə. Haydi söylə, onu nasıl sevdiğimi, haydi söylə, rüyalarda gördüğümü, haydi söyle, uykusuz gecelerimi, haydi söyle. Vüqar Şəfiyev, haydi söyle, bizim vaxta nə qədər qalıb? 3 dəqiqə vaxtımıza qalıb, 3 dəqiqə! Tez. Anar bəlkə öz yerinə qaydasan. Anar öz yerinə, yerinə tez. Kramşantimiz əla hazır qaydasında. Anar, canlı-canlı NATO üçün bu dəqiqə hansı mahnı oxuyardın?
Oxanar, oxu. Lan ağacına çiçeği, hələ vardı tərləşəyi. Ay, lan ağacına çiçeği, nə gözəldi yar göyçəyi. Lan ağacına çiçeği, hələ vardı tərləşəyi. Ay, lan ağacına çiçeği, nə gözəldi yar göyçəyi. Fəs heyva gülü. Heyvə gəlir, zurnaçı lazımdır. Mən nə təcəlim heyvə gəlir? Olmadı ki, ben o boyda nardan danışdıq, nardan oxuduq. Bir dənə də heyvə gəlir. Heyvə gülü oxumuraq, rəqsdir heyvə gülü. Gələk zurnaçı çağırardıq bizləndə. Normal, yoxşu yoldu. Başlayardı heyvə gülünü. Krem alındı, sevgiləmirəm sən. İfa eləyərdi, biz də rəqs eləyərdi. Əladır. Əladır. Mən gəlin görəm, heyvə gülü bir kənarıya. Rəqib komanda. Bələdim buraları, hər yeri bələdim. Mən bələmədim. Sən bələ. Xoş gördük bir daha. Bir daha xoş gördük. Heyvə ilə aroz necədir? Əla. Üstə heyvə verim, heyvədən nuş eləyəm. Öz heyvam düşdü, eybi yoxdur. Olan şeydir. Ay Hüseyin, gözün su içir ondan. Al salatından. O yemeyi kim yox muyuz? Münsif. Münsif kim deyil? Müsibimiz Famil müəllim. Sən olsaydın orada, nə hazırlatdırardın? Meyvə desertı. Aha, banandan nə pişirdirərdin? Mən deyim, banan qızartması. Qızartması. Yaxın. Aha, doğrudan da. Yaxud da desert... Dondurma ilə qəşəng onu servis eləmək olardı. Bəli, yoghurt əlavə edəmək olardı. Ya da bananı əzib ondan kek hazırlamaq olardı. Olardı. İndi bilmək olmaz, sizdə nə olacaq? Sizdə hansı ingredientdir? Özünüzü tam hazır edin. Birazdan siz burada yemək pişirəcəksiniz. Hə, var. Hansı mahnılar dəxsiz istəyərdir? Harada? Balca stəkan üstündədir. Odur, nə görür? Martini yoxdur, margarita baxalı, əyb yoxdur margarita. Tərk etməz də yəni. Hə, hansından xoşun gəl? Hansına rəqs eləmək istəyərdir? Bu dəqiqə şeyin adı, milli yoxsa ümumiyyətlə? Milli rəqs mi? Ola bilər, xarici də ola bilər. 40 saniyəmiz var. 40 saniyə var elə. Aba, qaşıqlar aradadır, qaşıqdır qoyun üçünü. Qaşıqlar üzərində var. Var mı sizdə? Onların üzərində qaşıqlar var. Məndə har. 2 dənə nart oldu hələ sözünə. Bir səniyə. Məndə sığar 2 desert. Mən bu desertlərə sığmazam. O desertlərin dadı yaxşı olsa belə, anamın desertindən yoxdur. Ay, sağ ol. Dəxli yox idi ya. Heç dəxli yoxdur. 20 saniyə. Sən mənə yaxşı bir dənə hip-hop mahını qurmam, hip-hop mahını ilə aparacam bunu. Ver gəlsin, bir dənə hip-hop mahını ver. 5, 4, 3, 2, 1, stop, vaxt bitdim. Vaxt bitim, amma. Qəşən bir hip-hop musiqi. Oba! Gətirdim. İnşallah ki, bəyənəcəksiniz. İnşallah ölməliyik. Bəyənməsəniz də, amma mən yapdım, gözəl yapışıqlar qatdım. Okey. Əlim yüzməsi, ha? Baxım, görürsən, sağsan. Mən sənəm, iyi, nə? Tam elə dadını tutam, mənmişəm. Şirinliyi yoxdur. Şirinliyi yoxdur. Doğrudan, rəqib komandadır deyə şey eləmir ya, şirinliyi yoxdur. Biraz pesok qatar, düzdürsün ha? Pesok. Şirinliyi yoxdur ya. Famil Hüseynov, minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mani olmaması üçün parfümdən az istifadə edir. Desertin doğrudan da görünüşü pis deyil. Görək, əsas məsələ dadı necədir? Çox qalın doğranılıb. Demək olar ki, heç yaraşığı da yoxdur. Qoymasaydı, daha yaxşı olardı. Narın burada yeri yox idi. Qəşəndir meyvə salatı, amma narın burada heç bir yeri yox idi. Olsun,
Oyun 12-ci hissəsinə start veririk. Burada isə Səbnə ilə Hüseyn yemək hazırlayacaqlar. Onların da hazırladığı əgər bayaqçı kimi sadə meyvə salatı olsa, vay, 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 vay. 3, 2, 1 və... Oba marketdən aldığım yoghurt. Əş, bunu hara istəsə sürdər, iyi bu yeməyə. Bunu neçə dəqiqə bizə baxdı, verirsə onu baxırım. İndi baxır o sizin götürdüyünüz ingredientlərə də. Bir dəqiqə start, vaxt getdi. Tərəfə bir banan götürəcəm. Banan. Aha. Apelsin mandarin. Portağal. Narengi. Apelsin mandarin, nəyini istəyəcək? Portağal, kartof. Portağal, kartof. Yox, yox, yox. Kartofdur. Yağı götürüm, yağı götürüm. Kartofdur. Mandalin. Tanrı mandalin. Mandalin orada. Sonra, ya. Tezdir, tezdir. Soğan lazım, nə lazımdır? Naringi. Ora getsin. Hara? Soğan. Pesok, çinyat, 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 oradan. Pesok? Hə. Vanil də götür, şey, vanil, vanil. Vanil aslında brendində şey var, krem. Vanil oxu. Vanil hansıdır, vanil? Vanil. Vanil, de vanil. Vanil. Bax, dedi, səbri tezdir, nə, sonra nə? Sonra. Sonra tezdir, tezdir, tezdir. Kabartma. Tez, tez. Tez, tez, yoğurt. Duz, istiyor. Ya. Duz, soğan götürür. Tuzağına duz. Duz orada duz da, istiyor da, yağda. Bir, stop, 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 stop. Ay, şey. Sen de inersin. İnanırsan ki ya, ben bu masanın üstüne bakanda yüreğim bulanır. Niye? Hele burada her şey pişirilmiyor bak. Hadi yanında seni göreceğiz. Ona başa dönüm. Sağ ol. Tamam. Bana. Bana özüm yiyeceğim, vitamin. Narengi. Kartof. Otağa şəkər tozu. Mən gedim də. Vanil. Toyuq. İndi bunlar yenə bir qırağı, bunlar bir qırağı. Yağ. Bu yağın, yaxın gəl, Elnur, yaxın gəl. Bu yağın nə işi var burada? Toyuq nədə qızarıcaysa. Hədə toyuq qızartmaq olsun. Mən keçirəm orada. Nə qədər vaxt veririk? Ay, Vüqar Şəfiyev. Başıma da 15 dəqiqə. İngilizcə çoxdur, toyuğu da çox yəkədib tövsümüydür. Duz dörd götürərsən. Vaxta start verəndən sonra götürərsən. 15 dəqiqə. Deməli, nə qədər vaxt verir Vüqar Şəfiyev? Rahat bir 16 dəqiqə verər. Çünki burada tövb toyuq. Vüqar Şəfiyev, üzdən görürsən, adım xoşuma gəldi. Başıma dön, biraz qaldı. 18 dəqiqə. Öpürəm, sən çıxanda gözümə görsən yenə. Bax, 18 dəqiqəyə... Saatı qoyuram burada. Yo, taxım saatini. Yaxşı. Bağlı saat. 18 dəqiqəyə start. Vaxt getdi. İndidən bax. Soğulanı. İndidən yox. Tava burada ne? Gelsen yoksa, ya buz yastıyorum. Gel, gel. Burayı neci yandırın? Onu hemen yandırırım. Tava burada, sonra. Tava sen burada. Sen biraz tezleşti, tuzu götür. Sobanı yandırdım. Şoşkanı da götürdük. Aha. Sen burada her şeyi yalnız bir tane. Ancak bir tane diyor. Hansı? Çay gel. Yorgun ağzı. Sonra başlasınlar. Yorgun ağzı. Ya ya ya. Kardeş bize lazım. Kardeş bize lazım. Teşekkürüz müdürüz. Çay imkanı yok. Baba ben buna ben onlara çalışmak için bakıram. Çayını iç yine. Çayını iç ne içebilirsin? İstemiyorum kardeş çok sağlık. İstiyor ya biraz ya. Bak sonra yemeğe tük düşer ha. Senin özü papak taktı ki. Bəli. Yemeğe tük düşmesin. Sabine tez bana tahta ver yine. Tez elə dayı. Bir tane doğrama tahtası. Tez elə, tez elə. Ay Hüseyin. Ayca. Ben bütün baynerlere bu salı veririm. Aha. Çekil sabrı kadar bir saniye gizli kaldı. Bu bayner ne meseledir? Bu çakır düzeldendi. Nedir bu? Şey. Bayner. Bu silkedir. Yağ değil. Silkü götürmüş ha? Aa, yağ yerine silkü götürmüş ha. Görsünüz. Ben bayağıdan ne deyirdim ki her şeyi başa düşürüm. Bu nedir onu bilmirəm. Götürmüyorum. Artık yok. Yağ götürmüyorum. Çok güzel şirniyatlı. Lezzetlidir. Çayında da mükemmel gidir. Bunu oldan yok. Çok güzel kalır. Duzu istiyorsa sarı kökü kaytaraq yağ götürür. Ya sabır dur, kahve bir tanesi neydi? Sarı kökü lazım değil. Bunu götürürüm, bunu götürürüm. Bunu götürürüm. Bakı bir ingrediyent götürürüm ben de. Yalnız, yalnız bir ingrediyent. Toyuğu duz, hamısı icazı yoktur. Duz, onu duz. Bəs yağ? Sabır dört tanesi bəs, dört tanesi şeyden bəsdi. Birini özüm yiyeceğim, birini sen, birini... Ya yağ ya da duz. Ya. Olan ne bilirsin? Seni ben öldüreceğim. Ser veriyorum. En yakısı yağ götür. Yağ, evet. Buyur, yağ bak orada var. Yağdan götür. Bu tutsağlamız niye böyle küt diye vaxta parmasında. Səbrə burada olduğunu her dəqiqə, iki dəqiqə kimi getir. Səbrə bunu yandırır, bir yandırır hata. Ona göre baktırır. Tez yağı gəlir, əndəlcəm etsinə. Artık hələ heç yenəməmişik, 15 dəqiqə vaxt kalır. Səbrə tez öyle de, bunlar da bana yenə mi lazımdır?
Səbinə öz yerini qaysa yaxşıdır. Səbinə. Çünki vaxt çox tez gedir. At tərəfə. Aha. Söv, dərləri soyuram mən. Dərləri mütləq soyuruq, qızardırıq, qızardandan sonra kartof. Dərləri ataraq pişikləri yiyə. Yəm yəqin, kez kartofu hansı oldular? Sözüm də burada dəmlər yəpim ki, gəl görəsin. Əsas odur ki, Famil müəllim bu yeməyi yiyəndən sonra zəhərlənməsin. Heç siz zəhərlənməsin. Heç siz zəhərlənməsin. Famil müəllim, mən özüm yiyəcəm, sonra verəcəm, siz sözü yiyəsiniz. Bəli, dadını özü bilincə baxar, ondan sonra sizə verər Famil müəllim. Ay Hüseyin, mətbəxtə bir vayn çəkmək kimi olmayıb? Olub əslində. Çəkmirsən yoxsa? Çəkməmişəm. Çünki hələ belə qəşəm geniş mətbəx qabağıma çıxmayıb ona görə. Mətbəx ürəyin nə qədər istəyir? Nə qədər mətbəx sizə? Siz mənə veriş hər gün çağında, gəlin burada yemək pişirin sizcə. Soğanları belə doğrasan daha nə oldu? Elə məşəyimə də yiyəcəyim. Deyilə, vaxt yox deyil. Hələ bir yeməyi pişir, hazır elə, görə yeməyin necədir? Nə bacarırsan, bir məharətini göstər, ondan sonra görə mətbəxdə vayını necə çəkəcəksin. Ay Hüseyin. Ay can. Niyə Ziba yox, niyə Fatma Gül yox, məhsəbinə? Çünki Səbinə dostluğu bacaran insandır. Bu günlər mənim yanımda 3-4 dənə yaxın dostum varsa, etibar dostum varsa, onların bir Səbinə də, onun gəl Səbinə. Ayşe, bir de ki, ama deyirsən, ne dost? En yakın dost da çok sana düşmançılığı yiyir. Misal üçün, bak Səbinə, bu dəqiqə sən düşmançılığı yiyir. Çünkü burada kaldığı her dəqiqə 2 dəqiqə kimi gelir. Onu gördü, qayıdım düyməciyi bassa yaxşıdır. Dayı otur yerində. Hə, Ayşe, bu indiki deyirsən, ne PlayStation filan? Uşaqlar yaman keçirlər ha bu kompüter oyunlarını. Bağlasın. O əvvəlki oyunlardan yadında olanları var. Göz yoxdur. Hansı? Məsəl üçün... Klas. Sonra ipatda oynayırdıq, belə götürdük, ayağımızdan belə eləyirdik, tullardı. Aha. Sonra daş qoyduq, 7-3 oynayırdıq. 7-3, aşıq-aşıq necə? Aşıq-aşıq nədir? Aşıq-aşıq oynamamışsın, ha? Bizdə də onu oyunlar olmuyor. Aaa. Peki, bir dəyə klas oynayaq. Oynayaq. Mən sənə bana buradan o yeri yazmaq üçün bir şey verirəm. Qələm, Səbinə, gəl. Gəl sən də, gəl. Benim test çəkimdə. Çəkə bilirsən də, hə? Buyur. Aha. Əla, yaxşı gedirik. Əla, əla, amma xəttə çıxma. Əla, indi gedirik. Gəl belə, 5 at. At 5-ə. 5-ə. Daha olmaz. Məqlubiyyətə razılaşmaq lazımdır. Səbinəni, növbə Səbinəndir. Səbinə 8 atmalısın. Mən yeməyə baxa bilərəm. Bəli. Yusufladı neydi? Ay. Həm 8-di, həm 9-di, həm də 10-di. Atın Yusufladı neydi? Yusufun adı Famil. Famil ömrümdə belə yemək yemək bəh. Yenə. Gəl deyək ki, 10-dadır. Hə, buyur. Amma mən bir şeydə etiraf edeyim ki, doğrudan uşaq vaxtı mənim ən çox oynadığım oyunlardan da biri bu olur. Danəyini. Yığırdım məhlə qızlarını ya, amma. Atıram ha, 8-i atıram ha. Elə ona görə də əsas məqlubiyyətdir. Əsas məqlubiyyətdir. Hə, can. Bazı daş olsaydı daha yaxşı olardı. Daş olsa, əlbəttə daşla. Daha da olardı. Yaxşı dinlə görək, hansı oyun havasından xoşun gəlir, Aysəbə? Məni? Milli rəqs ola bilər. Hansından da? Məsələn, yeni... Yox. Belə çıxıdı olsun, tez-tez, həci. Çıxıdı. Şıdırdı. Biz onda mandalini sıxsək, dadı olsun. Səbirə bilə şıdırlı budur sənə. Taxımıza mikrofondan sizsiz. Evet. Ana, istəsiz gəl. Thank you.
əla, əla. Mən bir baxım görüm yeməyin necədir. Sizə portağal. Soğanlar qızarıb. Bəh, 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 bəh. Səbinə istəsən gəlib dadına baxa bilərsən, amma düyməcəyi basma ona. Ay, sağ, basma. Əla, əla, buyur, gəl. Kenton, bizim xüsusi sponsorumuz Kentondur. Şirniyyat məmulatlarının hazırlanmasında istifadə etdiyimiz məhsullar illərin peşəkar markası olan Kentondandır. Kentonun ləzzətli, keyfiyyətli və praktik məhsulları var. Mətbəxtə vaxtımızı səmərəli keçirməyimizə kömək edən Kenton süfrələrimizin gözəl və dadlı edir. Gözəl çeşidli məhsullar təqdim edən Kenton eləcə də ənənəvi desertlər və un məhsullarını təklif edir. Kentonun tort bəzəmək üçün istehsal etdiyi məmulatlarından hazırladığınız şirniyyatları qonaqlarınıza qürurla təqdim edə bilərsiniz. Oba Marketdə gün ərzində istifadə edəcəyiniz 900-dən çox məhsullar var və bütün məhsullar məşhur brend markaları məhsullardır. Sadəcə olaraq Oba Market heç bir brend addan istifadə etmir və bütün məhsullar öz brend adı altında satışa buraxır. Bu zaman qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər hər zaman markaya yox, məhz keyfiyyətə üstünlük verən Oba Marketə. Təşəkkürlər Bergofa, Bergofun tavaları, qazanları, bıçaqları, servis qabları həqiqətən də çox gözəl və keyfiyyətlidir. Nəinki elektrik məhsulları, tavaları, qazanları da, tavaları Ferno keramik örtüyülüdür. Ferno keramik örtüyü ilə hazırlanan yeməklər çox keyfiyyətli olur. Çünki Ferno keramika ingredientlərlə təmasda olsa belə onlara reaksiyaya girmirlər. Təşəkkürlər Bergofa. Təşəkkürlər Beta çayları. Beta çayları təbiidir və heç bir əlavə rəng qatqılarından istifadə olunmadan hazırlanır. Beta çayları yeni qablaşdırmada artıq satışdadır. Çayın rəngi, dadı, ətri tam təbiidir. Xoruz quyruğu rəngində dəmlənmiş çay real dadını, real ətrini həqiqətən də insana ötürür və insan onunla sakitləşir, əsəbləri sakitləşir, stresdən uzaq olur. Təşəkkürlər Beta çaylarına. Təşəkkürlər Madeira-ya. Azərbaycanın ən böyük Mabel brend şəbəkəsi Madeira 75 satış nöqtəsi ilə alıcıların xidmətindədir. Ölkəmizin istənilən bölgəsində büdcənizə və zövqünüzə uyğun mebelləri əldə edə bilərsiniz. Müasir funksional yataq, qonaq, yumuşaq, uşaq və mətbəx mebelləri zövqünüzə oxşayacaq. Madeira sizə pulsuz çatdırma və quraşdırma xidməti də təqdim edir. İstənilən brend mağazamızda aldığınız mebel 24 saat ərzində evinizdə olacaq və ən əsası 12 ay faizsiz kreditdən faydalana bilərsiniz. Madeira sizə uyğundur. Ətraflı məlumat üçün ulduz 96-96. Nur çörək, nur çörək təbiidir, yoğrulma üçün nəzərdə tutulmuş unun 70% öncədən acıdılır ki, bu da öz sayəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Nur çörək istifadə etdiyi də mədədə köp və ağırlıq yaranmır. Zavodun müasir standartlara cavab verən laboratoriyası hazır məhsulun və xam malın keyfiyyətinə nəzarət edir. Təşəkkürlər, nur çörək. Və artıq 5 ildir ki, günü-gündən inkişaf edən mərcan toyuqları. Mərcan toyuqları Azərbaycanda hava ilə soyudulan və toyuq əti standartlarının tələb etdiyi temperatur rejimini istehsalatdan başlayaraq, marketlərin rəflərinə qədər saxlayaraq sizə çatdırılan yeganə toyuq əti brendidir. Daima kompüterlə izlənilən temperatur, rütubət və təmiz hava şəraitində yüksək səviyyəli baytarlıq sanitariya qaydalarına əməl etməklə sağlam su və təbii yemlər ilə bəslənir. Buna görə də biz istehsalçılarımızı daima yüksək keyfiyyətli və dadlı toyuq əti ilə təmin edirik. Təşəkkürlər Mərcan toyuqları. 40 saniyə vaxtımız var. 40 saniyə. Hə, kömək edəmişsən? Buyur. 40 saniyə qalıb, 40 saniyə nəyə köməyəcəm? 30 saniyə, 30. Gəlir, heç narahat olmayın, yeməyiniz gəlir. Yox, yaxşıdır. Dadını necə istəyir? Tuzu istəyir. Yanında bir meyvə şirəsi. Stop, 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 stop. Niyə stop? Niyə stop? Niyə stop? Çünki sən yenə idi. Nə olsun, o da bu mənim bu mənim verməyəcək. Niyə vermə, vermə, qurbandır sən. O sənə qurban. Amma tez-tez mənə bir dənə oradan şey, iki boş qabı, ikisini də verin. İkisini də verin. Bu şef, bu şefindir. Hansını, hansı şefindir? Bu şefindir. Şefin olanını mənə verin. Şefin olanı, şefin olanını mənə verin. Buna qardaşlar nasıl pişirmiş, ha? Şefin olmayanı da sen. Qəşəngdir rəqsinə. İnşallah. Ay. Bə qardaş, nə olur? Bax, bunu yeyərəm. Toyuq %100 bişmikdir, ona %100 əminəm. Yoğurt üzərində vapsı... Bu, təzə... Bax, bir dəqiqə belə bir şeydir.
Mən birinci dəfə də belə bir yemək görürəm. Mənim öncə bu ayrı-ayrı qabalarda olsaydı, olardı. Yəni ki, dis səfini yemək olardı, meyvəsini qəşəng gedərdi. Kartoşkaya bir söz demək olardı. Sizin apelsinin, portağalın... Qarcılarca duz yoxdur. Portağalın... Portağalla bunu görə bilmirəm. Ətdəki, bax göstərdəcəm biçmədiyini. Baxın, baxın. Burada kartoş pişmifti. Bax, çiğdir. Qırmızısından baxın, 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 baxın. Yəni ona görə bunu yemək məncə... Olmaz yemək. Çünki zaten birazdan da studiyaya gidə siz zapisə, yəni bunu yiyə bilməyəcəm. Amma qaqaşımıza mən örmət elədiyim bayaq duz yox. Çay verdim. Duzsuz dosta kartoşkadan dadmaq istəyirəm. Məndə. Əllərinə sağlıq hər ikisinin. Famil Hüseynov minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mane olmaması üçün parfümdən az istifadə edir. Nə bilim, toyuq qızartması kartoşka ilə. Bu bananla apelsinin... Nə bilim, burada heç yer yox. Apelsin heç olmasa qabıqsız vırsaydılar, yəqin ki, çox dadlı. Quş əti ümumiyyətlə şirini sevir. Amma banan burada heç bir yeri yox idi. Gördüyünüz kimi çiğdir, yeşməyib. Kartoşka pişib, dadlar ümumiyyətlə düzgün gəlmir. Tekstura çox pisdir. Fami bənim, xoş gördük. Xoş gördük. Necəsiniz Fami bənim? Əla. Fami bənim, qalib kimdir? 5, 4, 3, 2, 1 və... Bravo! Bizim dostlarımıza hədiyələrimiz var. Bizim xüsusi sponsorumuz Kentondan. Buyurun. Şirniyyat hədiyələriniz var. Kenton var olsun. Bizim sponsorumuz Beta çayları. Hər ikinizə bax belə çay. Dəmliyin, nuş edin. Buyurun. Təşəkkürlər. Var olsun. Nur çörək tam təbiidir və Nur çörəklə eviniz hər zaman ruzulu, bərəkətli olsun. Təşəkkürlər. Qiymətdə digər çörəklərlə eyni olsa da keyfiyyətdə digərlərindən qat-qat üstündür. Buyurun, Nur çörək sizə də hədiyə edirəm. Bir əl toyuq atardın, amma içində. Toyuq mənim gözüm üstə, baş üstə. Bu da mərcan toyuqları. Sen, mərcan toyuqları, amma bu qaliblərindir. Qaliblərimizə mərcan toyuqları. Hazırlayın, yeyin, için, nuş edin. Toyuqlarından biri yeyin. Toyuqı çiğ pişirənə düşmür də toyuq, ona görə. Sağ olun. Bir dən yumurta çəkirlər. Mərcan toyuqı, bu dizələr böyüyəndə də toyuq olacaqlar. Heç nə rahat olma. Amma məqlubların bir hədiyəsi var. O elə bir hədiyədir ki, o hədiyəni bizdə heç vaxt, heç bir qalib buradan aparmayıb. Döyük olursan. Nə qədər qaliblər, inandırım səni ki, həqiqətən də. O qaliblər mənə yalvarıblar ki, nə olar Ayusta, sən o hədiyəni bizə ver. Mən məcbur olub onları da o hədiyədən vermişəm. Amma hər zaman o məqlubların öz halalıdır. Oyunu məqlublar turşu ilə tərk edirlər. Turşunu isə qaliblər verir. Buyurun. Qədəşi turşusu. Mənə bir yaxşısın. Hansını istəyirsən? Hansını istəyirsən? Acı. Xırda şiyoflardan, qəşən tuzlu xiyardan, tuzlu pomidordan. Bunun üstündə bir tuzlu xiyar da gələrdi ya. Tuzlu xiyar, sarımsaq, əla gələrdi. Ayvan mənim. Ayca. Bu dadların uyğunluqlarını niyə bəzi adamlar tuta bilmirlər? Tuta bilmirlər. Niyə ingrediyyətdən uyğunluqlar? Ona görə ki, hissiyat olmalıdı insanda. Axı. Bütün bax bu köhnə oyunları da. Bütün bu köhnə dadları da, o həmin o ləzzətlər var idi ya, həmin o həyəcan var idi, həmin o his var idi, həmin o nostalji hisslər var idi ki, evdə, daha doğrusu həyətdə oynayırdın, tərs içində qaçırdın evə ki, evdə bitki nə yesən? Anamın yeməyindən. Ona görə də biz deyirik ki, anamın yeməyindən yoxdur.
Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmisiniz, oradakı maraqlı anları qaçırmısınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.